أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده أما بعد السلام عليكم ورحمه الله Bugünkü məsələmiz alış-verişdə beh vermənin icazəli olub-olmaması məsələsidir. Biz beh-i iki şəkildə dəyərləndiririk. Birinci şəkli: alış-veriş sözləşməsi tamamlandıqdan sonra ödənilən beh ki biz buna arbun və ya urban deyirik. İkincisi: alış-veriş sözləşməsi tamamlanmadan öncə alacağına dair vəd verərkən ödənilən beh. Biz buna hæmşul ciddiyə deyirik məhiyyətini biraz daha təfərrüatlı şəkildə ələ alaq. 1-ci şəkil, yəni arbun dediyimiz şəkilin məhiyyəti müştəri satıcının yanına gəlir, hər hansı bir dəyərdə olan hər hansı bir əşyanı alır. Məsəl üçün 10 manatlıq dəyərində olan bir əşyanı alır. Lakin əşyanı, yəni burada alış-veriş sözləşməsi tamamlanır, ancaq müştəri həmen əşyanı satıcıdan təslim almır və pulun da tamamını ödəmir, bir qismini ödəyir. Məsəl üçün 10 manatlıq bir əşya alır, onun 10 manatını deyil, 3 manatını beh olaraq ödəyir. Deyir ki, əşyanın geri qalan, yəni ödəyəcəyi pulun geri qalan qismini bir müddət sonra gətirib ödəyəcəm. Bu müddət müəyyən bir müddət də ola bilər, qeyri-müəyyən bir müddət də ola bilər. Əgər daha sonra gələr geri qalan qismini ödəyərsə, artıq onlar arasında bu alış-veriş tamamlanmış olacaq. Yox, əgər Qalıq qismini ödəyə bilməsə, artıq bu alış-veriş ləğv olunacaq. Ancaq müştərinin ödədiyi, yəni bəh olaraq ödədiyi o 3 manat isə bu birinci şəkildə görə satıcının yanında qalacaq, yəni satıcıya qalacaqdır. Bunun, yəni bu birinci şəklin biz buna ərbun deyirik, fıqhi olaraq bunun hökmü nədir? Üç məzəbün üçünə görə, yəni hənəfilərə, məlikilərə və şafilərə görə Behim bu şəkli icazəli deyil. Ancaq Əhməd bin Həmməd Rəhmətullah Əleyhə görə isə bu şəkil caizdir. Caiz deyil deyenlər ən zamanda deyirlər ki, İslam hüququ həm alıcının, həm də satıcının hüquqlarını diqqətə alır. Burada isə müştəri 3 manat beh ödür. Ancaq alış-veriş sözləşməsi ləğv edildikdən sonra bu ödədi B satıcının yanında qalır, yəni satıcıya qalır. Halbuki satıcı burada əlavə bir pul qazanmış olur, müştəri isə 3 manatlıq dəyərində bir pul itirmiş olur, bir zərərə girmiş olur. Ona görə də biz həm alıcının, həm də satıcının haqqlarını qorumalıyıq. Bununla mükəlləfik deyir və buna görə də icazəli deildir deyir. İcazəlidir deyənlər də Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən bəzi hədislər gətirirlər. İcazəli deyildir deyənlər də eyni zamanda Peyğəmbərimiz sallallahu əleyhi və səlləmnin bəzi hədislər gətirirlər. Burası müraqişə yeri olmadığı üçün bu hədislərdən bəs etməyəcəyik. Muhammad Taqi al-Usmani Allah ondan razı olsun, o bu hədisləri nəql etdikdən sonra deyir ki, hər halda bu məsələ ictilaflı məsələdir. Ancaq alimlərin çoxu, yəni üç məzheb bunun icazəli olmadığını deyir. İcazəli olmadığını demək daha ehtiyatlı davranmaqdır. Amma yenə də ehtiyac olarsa, məsələ ictilaflı olduğuna görə icazəlidir deyənlərin də görüşünü almaq mümkündür. Mecməu'ul Fıqhı İslami Əhməd ibn Hanbəl rahmetullah alayhim bu görüşünü alır, yəni icazəlidir görüşünü alır, lakin bəzi şərtlər qoyur. Bu şərtlərdən birisi də odur ki, müştəri behi verdikdən sonra digər qismini, yəni geri qalan qismini ödəməsi üçün müəyyən bir zaman təyin etməlidir. Yəni bir müddət sonra gətirəcəm deyil, bir həftə sonra və ya bir ay sonra gətirəcəm deməlidir. Bu şəkildə bunu edərsə, buna görə bunun qərarına görə bu caizdir, icazəlidir. Ancaq dediyimiz kimi üç məzəbə görə bu caiz deildir. Bu birinci şəkli. Burada nə var? Alış-veriş sözləşməsi tamamlanır. Alış-veriş sözləşməsi tamamlandıqdan sonra bir beh ödənil ki, daha sonra bu əşya təssim alınsın. Biz buna ərbun deyirik. İkinci hissə. İkinci hissədə isə alış-veriş sözləşməsindən bəhs edilmir. Ancaq burada bir vəd var. Məsəl üçün, bir əşyanı almaq istəyən müştəri satıcının yanına gedir və deyir ki, məsəl üçün hər hansı bir əşya 10 manatlıq dəyərində bir əşya. Deyir ki, bu əşyanı satma. Mən bu əşyanı səndən alacam. Satıcıya deyir ki, Amma hal-hazırda burada aldım, sattım deyə bir alış-veriş sözləşməsindən bəhs edilmir. Deyir ki, bu əşyanı satma, vəd edirəm ki, bu əşyanı səndən alacam. Bəs burada satıcı müştəriyə necə güvənəcək? Güvənməsi üçün hæmişul ciddiyə dediyimiz, yəni güvənlik təminatı dediyimiz bir beh ödəyir. Məsəl üçün 10 manatlıq bir əşya üçün və ya 11 manatlıq fərq etməz, misal olaraq deyirik, 3 manat ödəyir. Bu 3 manatı ödəyir, deyir ki, məsəl üçün bir ay sonra gələcəm, bu əşyanı səndən alacam. Bu əşyanı səndən alacam dediği zaman bir ay sonra gələr, üzərinə 7 manatı əlavə edər və bu pulu tamamlayaraq əşyanı ondan satın alır. Ancaq burada digərindən fərqli olaraq belə bir şey vardır. Əgər bir ay sonra müştəri gəlib həmin əşyanı almazsa, satıcıya vermiş olduğu o 3 manatı da geri alır. O 1 ay müddətində müştərinin satıcıya beh olarak verdiyi o pul satıcının əlində əmanət kimi qalır, ondan heç bir şəkildə istifadə edə bilməz. Daha sonra isə əgər bu vəd pozularsa, yəni alış-veriş həyata keçməsə, o zaman müştəri də həmin pulu geri alır. Bu həmişə ciddiyyə dediyimiz behin ikinci qismidir, ikinci şəkildir. 4 Dörd məsəbəbin dördünə görə də bunda hər hansı bir problem yoxdur, çünki burada bir alış-veriş tamamlanmış değildir. Bir vəd vardır. Bu vəd üzərindən daha sonra ya bu alış-verişi həyata keçirər və ya bu vədini ləğv edər. Dəyimiz kimi ancaq burada diqqət edilməsi gərəkən xüsusiyyətlərdən birisi də odur ki, müştərinin ödədiyi o pul satıcının haqqı deyil, müştərinin haqqıdır. Satıcının əlində əmanət olaraq qalmışdır. O puldan hər hansı bir şəkildə istifadə edə bilməz. Bu da behin ikinci şəkildir. Elhamdülillah rəbbil aləmin əstağfirullah və töbə iləy.